Çok güzel. Hiçbir siyasi boya vermeden siyaset kontekstinden çıkıram. Vatandaş ve insan kimi bir Yahudi kimi suallarına tam cevap veririm. Biraz sual veren meseleleri tamam kaçtırıp. Tat Yahudi değil. Tatlar ve Yahudiler uzun iller Fars İmperiyası'nda bir yerde yaşayıblar. Ve Sasaniler dövründe, eramızın 4. əsrində Tatlar ve Yahudiler müəyyən vasitelerle İran'dan Azerbaycan'a gelirler. Ama Tat Yahudi değil. Yahudi olma başka şey değil. Bugün hiçbir Tat Yahudiliğe hizmet etmir. Düzdür, dinşunas alimler Tatların 3 növünü gösterir. Hristiyan Tatlar, Yudaist Tatlar, bir de İslamist Tatlar. Bunu sadece olarak din alimleri əsl məsələnin mahiyyətinə varmadan işi tez başa vurmaqdan ötürü belə müəyyənləşdiriblər. Biz tat deyilik. Bizim əslimiz ve kökümüz eramızdan əvvəl 586-cı ildə demək Assuriya çarı Nabuxodonosorun dövründə müqəddəs divarlar istila edilərkən, Yerusalim darmadağın edilərkən insanlarımız bizim ulu babalarımız qul kimi İraqa Suriyaya ve İran'a gəliblər. Biz tat deyilik. Sadece olarak biz həmin ölkələrdə, yaşadığımız ölkələrdə mecbur olarak yerli xalqların dillərini, adətlərini almışıq ki, milli identiliyimizi qoruyub saxlayaq. Ve biz İran'a gələndə də Fars dilini ona göre öyrənmişik ki, biz orada kızlarımızın, analarımızın, bacılarımızın namusunu qorumaqdan ötürü, kızlarımızı digərinə ərə verməməkdən ötürü, Yahudiliyimizi, mentalitetimizi, bütövlüyümüzü koruyup saxlamaqdan ötürü biz bu dildə danışmağa məcbur olmuşuq. Biz dil anlayışında tatlara yaxınıq. Dil, danışıq, leksikonika. Ama mənəviyyat, səmavi dinə xidmətdə biz nə tatlar yudaizmi xidmət edirlər, nə biz də İslam'a xidmət edirik. Əgər onu bizi xəzərilərlə eyniləşdirsəydi, mən yenə onun sualını qabil edə bilərdim. Amma tatlarla bizi eyniləşdirmək düzgün deyil. Bu barədə artıq Tarix İnstitutu mükəmməl işləyib və sübut olunub ki, tatlar Yahudi deyil. Tatlar Yudaizmə də xidmət etmir. Bunlar ayrı-ayrı məsələlərdir. Tatlar da yaşadığı yerlərdə, əgər orada xristiyanlar çox olubsa, xristiyanlığa meyil edib danışıblar. Əgər Yahudilər də hardasa sıxışdırılıblarsa, belə hadisələr olub. Ola bilər ki, Nadir Şah dövründə Yahudilər öz namusunu, ailə namusunu qorumaqdan ötürü İslamı qılıcla qəbul edib. Yəni deyir ki, yəni ananın, bacının, qızın şərəfi Yahudiliyə xidmətdən daha üstündür. Amma ürəyində bir Yahudi təəssübkeşliyi olub, Tövratı gizlədib, saxlayıb. Məsələn, İspaniyada inkvizisiya məhkəməsinə baxmayaraq, kral ailəsinin məsələn zirzəmisində şənbə günü bunu ediblər. Ona görə o məsələ çox yanlış məsələdir. O artıq alimlər tərəfindən işlənib və hər kəs yerində oturdu. Ona görə o birinci Azərbaycanda yaşayan bu millətlər aborigen. Bəli, biz özümüzü aborigen hesab edirik. Mən hətta cənab prezidentin prezidenti Qobada görüşəndə, Qobada onun qabilindən mən dedim, cənab prezident biz artıq aborigen xalqıq. 2500 il bir ölkədə yaşayırsa biz gəlmək hesab olunmuruq. Biz yerli xalqıq. Amma o ki qaldı Avropada yaşayan Yahudilər. Onlar da Yahudiləri deyillər. O Avropa Yahudiləridirlər. Onlar da İsraildən köçmələrdir. Sadəcə olaraq Asiya ölkələrinə köçməyiblər, Avropaya köçüblər. Ona görə onlara Avropa mənşəli Yahudilər deyirlər. Bizə Asiya mənşəli Sefarat Yahudiləri və ya Dağ Yahudiləri deyirlər. Onlar da öz ölkələrində artıq aborigen bir xalqdır. Ölkələrin bütün siyasətində iştirak edirlər. Bugün tibb aləmində Yahudilərin böyük rolu var, bank işində, maliyyə işində, Amerikada, Fransada, İtaliyada, Almaniyada bütün bu məsələlər. Yəni siz Hitlerin Mein Kampf kitabını oxumuşsunuz və bilirsiniz Yahudilərdən nədən qorxurlar. Ona görə bu məsələlər artıq elmlə sübut edilib. Ona görə ola bilər ki, həmin insan biraz ədəbiyyatdan çox istifadə etsin, kitablardan çox istifadə etsin və bütün bu məsələlər bugün izahatı verilən məsələlərdir. Yəni, burada gizli saxlanılan heç bir şey yoxdur və bunun üçün də siyasət də tələb olunmur. Burada bir insani dəyər lazımdır ki, buna insani qiymət versinlər. Və bugün dinlər arasında ayrı seçkilik salmaq, əslində millətlər arasında ayrı seçkilik salmaq lazımdır.
bu dünyanı salamat görmək istəyirlərsə, əslində dinlərə barışıq getirmək lazımdır. Dinlərə barışıq getirsələr, səmavi qanunlara sitayiş edən hər üç qövm, əgər biri-birini başa düşsə və bir tək qabaşını qaldırıb tək Allaha sitayiş etsə, bu belalar olmaz. Nə yaxın şərqdə, nə Avropada, nə Amerikada, nə Asiyada.